Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV Xəbər efirdədir, studiyada Mümtaz Xəlilzadədir. Prezident İlham Əliyev aprelin 17-sində Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin baş katibi Qayrat Sarıbayı qəbul edib. Qayrat Sarıbay Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirədə sədrliyin ölkəmizə keçməsi münasibəti ilə təbriklərini çatdıraraq, çoxtərəfli diplomatiyada fəal rol oynayan Azərbaycanın bu sahədə zəngin təcrübəsinin olduğunu vurğuladı. O, bu xüsusda ölkəmizin BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü kimi seçilməsini və fəaliyyətini, qoşulmama hərəkatında uğurlu sədrliyini, həmçinin digər beynəlxalq təşkilatlar çərçivəsində fəal rolunu qeyd etdi. COP29-un Azərbaycanda keçirilməsi münasibəti ilə də təbriklərini çatdıran Qayrat Sarıbay bunu beynəlxalq ictimaiyyətin Azərbaycanın çoxtərəfli diplomatiya sayəsində roluna, hörmətinin və ehtiramının təzahürü kimi qiymətləndirdi. O, ölkəmizin regionda böyük miqyaslı kommunikasiya layihələrinin həyata keçirilməsindəki mühüm rolunu da xüsusi qeyd etdi. Dövlətimizin başçısı təbriklərə görə təşəkkürünü bildirdi. Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin Asiyada etimad quruculuğu tədbirlərinin həyata keçirilməsində vacib dialoq platforması olduğunu deyən Prezident İlham Əliyev, Azərbaycanın qoşulmama hərəkatına sədrliyini qeyd etdi və sədrlik çərçivəsində əldə edilmiş təcrübənin bu təşkilata sədrliyin həyata keçirilməsi baxımından faydalı olduğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycanın qoşulmama hərəkatının sədri kimi COVID-19 pandemiyası dövründə üzv ölkələr arasında həmrəliyin gücləndirilməsi və qoşulmama hərəkatının təsisatlanması baxımından atdığı addımlara toxundu. Bu xüsusda qoşulmama hərəkatının parlament şəbəkəsinin, gənclər təşkilatının və qadınlar platformasının yaradılması istiqamətində təşəbbüsləri vurğuladı. Prezident İlham Əliyev Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirəyə sədrliyin Azərbaycana keçməsi prosesində bütün üzv ölkələrə, o cümlədən Qazaxıstan tərəfinə təşəkkürünü bildirdi. Söhbət zamanı bu təşkilatın Asiya qitəsində sülhün təhlükəsizliyin gücləndirilməsinə və etimad quruculuğu prosesinə töhfə verməsi baxımından böyük potensiala malik olduğu qeyd edildi. Azərbaycanın üzv dövlətlərlə birgə çalışaraq Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin daha da təsisatlanması və sahəvi əməkdaşlığın inkişaf etdirilməsinə öz töhfəsini vermək əzmində olduğu vurğulandı. Görüşdə COP29 çərçivəsində də bu təşkilatın müxtəlif tədbirlərinin keçirilməsi, eyni zamanda yaşıl nəqliyyat konsepsiyası və digər sahəvi əməkdaşlıq məsələlərinə baxılması ilə bağlı müzakirələr aparıldı. Rusiya sülh məramlarının Azərbaycan ərazisindən vaxtından əvvəl çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi tərəfindən qərar qəbul edilib. Bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev Azərtacın sualını cavablandırarkən deyib. Qeyd edilib ki, proses artıq başlayıb, Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri həmin qərarın icrası ilə bağlı müvafiq tədbirləri həyata keçirirlər. Əlahiddə Ümumqoşun Ordunun Hərbi Hava Qüvvələrində taktiki xüsusi təlim keçirilib. Mi-17 nəqliyyat döyüş helikopterləri ilə yer hədəfləri aviya zərbələr praktiki uçuşla təqlid edilib. Hava vəziyyətinin qiymətləndirilməsi, radiolokasiya bölmələri ilə yanaşı Bayraktar, TB2 və vizual müşahidə postlarından alınmış məlumatlar əsasında aparılıb. Təlimdə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib və bölmələr arasında birgə fəaliyyətin uzlaşmasına nail olunub. Ermənistanın geniş şəkildə silahlanmasına həyata keçirən Fransanın addımları sülhə xidmət etmir. Azərbaycan dəfələrlə rəsmi Parisə təhdid, təzyiq dili ilə danışmağın heç bir nəticə verməyəcəyini bildirib və öz milli maraqlarının qorunması üçün bütün zəruri tədbirlər görəcəyini bir daha bəyan edir. Bu fikirləri Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Fransanın ölkəmizdəki səfirinin geri çağırılması ilə bağlı sualı cavablandırarkən deyib. Stat: Azərbaycanın COP29-a sədrliyini və ev sahibliyinə hədəfləyən çağırışlarla Fransanın ölkəmizi bir tərəfli addımlarda təqsirləndirməsi tam əsassızdır. Statın sonu. Yeni Kalidoniya Kongresinin infrastruktur, ərazi planlaşdırılması, davamlı inkişaf, energetika, nəqliyyat və rabitə komitəsinin sədri Omar Neslinin rəhbəriyyəti nümayəndə heyəti Bakıda Qoşulmama Hərəkatı Gənclər Təşkilatının mənzil qərargahı ilə tanış olub. Qonaqlar qurumun fəaliyyəti barədə məlumatlandırılıblar. Nümayəndə heyəti Qoşulmama Hərəkatı ilə bağlı fotosərgi ilə də
tanış olub. Daha sonra qonaqlar Heydər Əliyev mərkəzində olub. Heydər Əliyev muzeyində ümumilli lider Heydər Əliyevin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən məlumatların yer aldığı vurğulanıb. Daha sonra Azərbaycan İnciləri sərgisi ilə tanışdıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin başçılığı etdiyi nümayəndə heyəti Beynəlxalq Sosial Təminat Assosiasiyasının Portuqaliyada keçirilən Avropa Regional Sosial Təminat Forumunda iştirak edib. Səfər çərçivəsində Assosiasiyanın prezidenti Məhəmməd Azmanla görüşən Sahil Babayev dünyada sosial təminat sistemlərinin təkmilləşdirilməsində təşkilatın önəmli rolunu vurğulayıb. Təşkilatın baş katibi Marcelo Abramia Caetano ilə də görüşən nazir ölkəmizdə aparılan uğurlu sosial islahatlar prosesindən bəhs edib. Dünya gündəmi ilə davam edir, hörmətli tamaşaçılar. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Ukraynanın Çernigov şəhərinin mərkəzinə raket hücumu olub. Mülk əhali arasında itkilər durmadan artır. Rusiyanın nəzarətində olan Krımda da partlayış səsləri eşidilib. Tatarıstana isə dron hücumları ilə əlaqədar bir neçə hava limanı işini məhdudlaşdırıb. Bu arada aprelin 19-unda Ukrayna NATO Şurasının iclasının keçiriləcəyi açıqlanıb. İclasın mövzusunu bizim süjetdən biləcəyiz. Rusiya qoşunları Ukraynanın Çernigov şəhərinin mərkəzinə 3 raket zərbəsi endirib. Nəticədə 8 mərtəbəli bina dağılıb. Yerlici orqanlarının məlumatına görə 17 mülki şəxs həlak olub. Yaralı sayı isə 60 nəfəri ötüb. Bildirilib ki, hazırda 6 nəfər itkin düşmüş hesab olunur. Şəhərdə matəm elan olunub. Bundan əlavə yaxınlıqdakı evlərə, xəstəxana, məktəb və avtomobillərə ciddi ziyan dəyib. Həlak olanlar arasında 25 yaşlı polis əməkdaşı da var. Dağıntılar altında qalanlar olduğundan hücum qurbanlarının sayının artacağı istisna edilmir. Rusiya Müdafiə Nazirliyi isə Tatarıstan üzərində təyyarə tipli pilotsuz uçuş aparatının vurulması barədə məlumat yayıb. Rosaviasiya təhlükəsizlik tədbirləri çərçivəsində Kazan, Nijnekamsk və Nijni Novqorod hava limanlarının işini məhdudlaşdırıb. Rusiyanın nəzarətində olan Kırımın ərazisindəki Cankoy hərbi aerodromunun yaxınlığında da partlayış səsləri eşidilib. Bu barədə yerli telegram kanalları məlumat yayıb. Sakinlərin sözlərinə görə aerodrom ərazisində yanğın baş verib. Hadisə yerindən olan görüntülərə görə yanğın geniş ərazini əhatə edib. Baş verənlərlə bağlı rəsmi məlumat yoxdur. Eyni zamanda məlum olub ki, Kırım körpüsündə hərəkət müvəqqəti olaraq dayandırılıb. Təxminən 1 saatdan sonra nəqliyyatın hərəkəti bərpa olunub. Ukraynada hava hücumundan müdafiə sistemləri, o cümlədən artilleriya mərmilərinin çatışmazlığı bilinən bir reallıqdır. Bu böhran Ukrayna prezidentini təcili tədbirlər görməyə sövq edir. Belə ki, Vladimir Zelenskinin xahişi ilə aprelin 19-unda Ukrayna NATO Şurasının iclası keçiriləcək. Bu barədə NATO-nun baş katibi Jens Stoltenberg Brüsseldə Çexiya, Danimarka və Niderland liderləri ilə keçirdiyi mətbuat konfransında bildirib. Alyansın baş katibinin sözlərinə görə, iclasda xüsusilə Kiyevə hava hücumundan müdafiə sistemləri və mərmilərin tədarükü məsələsi müzakirə olunacaq. Jens Stoltenberg hesab edir ki, müttəfiqlərin Ukraynaya əlavə hava hücumundan müdafiə sistemləri göndərmə imkanları var, lakin onların sayını dəqiqləşdirməyib. Bundan əvvəl Ukrayna prezidenti Vladimir Zelenski ölkəsinin Patriot və digər sistemlər üçün növbədə olduğunu bildirmişdi, lakin Qərblə bu barədə razılığın əldə olunmadığını qeyd etmişdi. Xavər Əliyeva, Ayşən Əhməd, İlkin Əli, ASTV Xəbər. Gürcüstanın Vətəndaş Cəmiyyəti Təşkilatları Hakim Gürcü Arzusu Partiyasının təqdim etdiyi xarici təsirin şəffaflığı haqqında qanun layihəsi ilə əlaqədar 4 gündür parlament binası qarşısında geniş miqyasda etiraz aksiyası keçirir. Ötən gün aksiyada iştirak edənlərin sayı əvvəlki günlərlə müqayisədə əhəmiyyətli dərəcədə çox olub. Etiraz aksiyasına müxtəlif universitetlərin tələbələri də qoşulublar. Əvvəlki günlərdən fərqli olaraq əraziyə xüsusi təyinatlı polis dəstələri səfərbər edilməyib. Onların avtobuslarda gözlədiyi bildirilir. Aksiya ilə əlaqədar parlament binasının ətrafında və daxilində təhlükəsizlik tədbirləri gücləndirilib.
İran Prezidenti İbrahim Rəisi İsrailə növbəti dəfə xəbərdarlıq edib. Milli Ordu Günü münasibəti ilə keçirilən hərbi paradda çıxış edən ölkə başçısı İrana qarşı ən xırda bir hücumda belə İsrailə sərt reaksiya verəcəklərini bəyan edib. Aprelin 13-də İsrailə qarşı keçirilən doğru vəd əməliyyatının miqyasının məhdud olduğunu deyən rəisi daha güclü bir cavabla İsrailin məhv olacağını bildirib. Əgər İsrail ərazi bütövlüyümüzü pozmaq və İslam Respublikasının milli maraqlarına zərər vermək üçün ən yüngül bir addım belə atsa, başa düşməlidir ki, ağır və sərt reaksiya ilə üzləşəcək. Doğru vəd əməliyyatının miqyası məhdud idi. Hər tərəfli və geniş miqyaslı əməliyyat deyildi. Əgər geniş miqyaslı əməliyyat olsaydı, İsrailə dəstək verənlər görərdilər ki, İsraildən əsər əlamət qalmayıb. Qazaxıstanda daşqınlarla əlaqədar fövqəladə vəziyyət davam edir. Son məlumata görə fəlakət bölgələrindən təxliyə edilənlərin sayı 117 min ötüb, onların 40 mindən çoxu uşaqdır. Qeyd edək ki, Qazaxıstanda daşqınlar mart ayında başlayıb, ölkənin 8 regionunda fövqəladə vəziyyət elan olunub. Xilas etmə işlərinə 46 mindən çox insan, 4 mindən çox texnika və 16 təyyarə cəlb olunub. Fransa polisi yay olimpiya oyunlarına hazırlaşan paytaxt Parisdə miqrantlara və evsizlərə qarşı əməliyyatlarını davam etdirir. Təhlükəsizlik qüvvələri Vitry-sur-Sen rayonunda məskunlaşmış 400-dən çox miqrantı digər regionlara göndərib. Əksəriyyəti Çad və Sudandan olan miqrantlar polisin nəzarətində Parisdən uzaqdakı müxtəlif kommunalara aparılıblar. Qeyri hökumət təşkilatları sosial təmizləmə tədbirlərinə qarşı çıxır, bunun insan hüquqlarına zidd olduğunu deyirlər. Yunanıstanda nəqliyyat sektorundakı işçilər əmək haqqının artırılması tələbi ilə bir günlük tətil elan ediblər. Afinada keçirilən görüşdə minlərlə insan iştirak edib. Tətillə əlaqədar gəmilər limanlarda lövbər salıb, qatar səfərləri təxirə salınıb. Paralel olaraq avtobus və taksi sürücüləri də tətilə qoşulublar. Qeyd edək ki, Yunanıstanda bir müddət əvvəl minimum əmək haqqı 6.4% artırılaraq 830 avroya çatdırılıb. Lakin işçilər bahalaşma fonunda bu artımın azlığından şikayət edirlər. Asdırı xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif verətləriniz var idi. WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Asdırı xəbəri təqdim etdik. Təşəkkür edirik diqqətiniz üçün.